Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev ailə üzvləri ilə birgə ot çərşənbəsini qeyd edib. Kanal 13-ün verdiyi xəbərə görə, Prezident İlham Əliyev ailə üzvləri ilə birlikdə toplaşaraq ot çərşənbəsində ocaq qalayıblar. Prezidentin ailəsi Novruz tonqalı ətrafında səmimi fotolar çəkdirib. Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyeva həmin anların görüntülərini sosial şəbəkələrdə paylaşıb. Prezident ailəsinin səmimi fotoları izləyicilər tərəfindən maraqla qarşılanıb. Qeyd edək ki, son zamanlar Prezident ailəsi bayramlar zamanı tez-tez bu tip fotolar çəkdirərək sosial şəbəkələrdə paylaşır.